Gecə saatlarında Göyçayın Qarayazı kəndi ərazisində yerləşən Malqara fermasında yanğın baş verib. 34 baş iri buynuzlu heyvan yanaraq tələf olub. Kənd sakini Yusif Məmmədova məxsus fermada baş verən yanğının söndürülməsi üçün əraziyə yanğın söndürən heyət cəlb olunsa da artıq iş işdən keçib. İmumi sahəsi 150 kvadrat metr olan fermada 4 ton ot bağlaması, 34 baş iri buynuzlu heyvan tamamilə yanaraq tələf olub. Zərər çəkən və onun yaxınları iddia edir ki, yanğın qəsdən törədilib. Nə idi? Yanmış, hamısı zincirdə bağlanmış, gördünüz kimi yanıb tökülüb üstünə. Orada da xırda heyvanlar olub, boğulub. Yanıb, mənə başqa şey yoxdur, yani gördüyünüz kimi, yandırırlar bir sözlə. Yani elə yanıb ki, yani bir qıraqdan yansaydı, bir də gəlmişi inəyə çarmaq olardı. Yani gördüyünüz kimi, heç biri çıxmayıb, heç kömək olmayıb. 10 dəqiqə, 20 dəqiqəsində yanıb bu hala düşüb bura. 34 baş inəyə gəlmiş yanıb. İnəyələr də ki, bahalı inəyələr naftalanan almışıq. 4500-lük var, gəlmiş var 2000-ə. Əziyyət çəkir, 12 ildir qardaşım saxlar. Benzin töküb yandırırlar. Yani benzinsiz mümkün olan şeydir ki, elə yansın da bu tövrə. Ümumilikdə 100 min manat ziyan deyil. Polis zərər çəkənlərin iddiası əsasında araşdırmalara başlayıb. Hadisə yerindən kül nümunələri götürülüb və həmin nümunələr məhkəmə yanğın texniki ekspertizasına göndəriləcək. Ekspertizanın da nəticəsindən asılı olaraq məsələ ilə bağlı müvafiq qərar qəbul ediləcək. Səadət Ayazqızı, Samir Cəbiyev, Mahmud Rövşənoğlu, ATV Xəbər, Göyçay.